Arif müəllim. Arif Quliyev dünyasını dəyişdi. Dünən eşitdim, uşaqlarla oturmuşum, çox pis oldum. Sonra Fikrət Qoca bir neçə gün öncə idi, deyəsiz. Bir də Musa Yaqub dünən. Allah qəni-qəni. Bu gecə oldu. Yəni, Musa Yaqub bu gün rəhmətə getdi. Dünən biz gecə eşitdik bunların hamısını. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Arif müəllim, Arif dayı, Arif Aqsaqqalımız Kalifeylərin qapısını bağladı getdi. Çünki ondan sonra... Ondan qabaq Yaşar Nurin tanıyırdı rəhmətli, Siyavuş Aslan, Hacı Baba müəllim. Axırıncılardan idi, elə bil ki, axırıncılardan idi. Dünya əbədi dünya deyil. Gəldi gedərdin, bəli. Gəlin bizim efirdə olan o görüntülərə baxaq. Bizdə olmuş Arif müəllim və o görüntüləri rejissordan xahiş edərdi ekranlara gətirək. Səs çıxmır. Səs çıxmır, aha. Bu bir. İkinci. Laf astadan gülmək. Aha. Belə ki, dənmə var. İki, yaxşı, üçüncü. Arif mənim, üçüncü. Hətta qırır, çındırır. Əlini stola vurur. Dörd. Pısıltı ilə. Yaxşı yarmə, beşincini göstər, əyləşək. Noxud vari. Belə gülüş var. Sonra açılır. Dənə-dənə noxud vari. Atır. Sənət dostumuzu, yoldaşımızı, mehriban bir insanı, xeyrxah bir adamı. Mənə belə gəlir ki, heç vaxtdan çıxan insan deyir Arif. Allah rəhmət eləsin. Mənə söz vermişdi. Axırıncı dəfə görüntülü danışanda söz vermişdi ki, mənim qızımın toyunu eləyəcək. Eləmədi. Sözünü tutmadı. 38 il idi, biz dost idik. Məni tək qoydu, getdi. Tək qoydu. İllərlə, bax, bu binada qonşu yaşamışıq Gülyaz xanımla. Biz oyla çox mehriban olmuşuq. Çox, çox, həddindən artıq. Çox sevimlimiz idi, əzizimiz idi. Gəlirdi, çay içirdi, gülürdü, danışırdı, gedirdi. Çətinliklə yaşayırdı, o qədər də yaxşı. Baxmayın da, bilirsiniz ki, sənətkar eldən dolanır. Ailəsindən getdi, ekranlardan getdi. Həmə xanımına 2 saatdən çoxdur ki, xalq artistinin cənazəsi yaşadığı evin qarşısındadır. Amma hələ dəfn mərasimi keçirilməyən. Tələsmək lazımdır. Qoyun 1-2 saatdə artıq qonağımız olsun. Yəni, balinitsiyə gedəndən sonra aparatlara qoşulur. Məhəm sənətkar, bax, burada yaşayıb. Vəziyyəlik gəlib çəkərsiniz. Neçə yaxamız bu evdə? Bu evdə neçə yaxamız? 85-ci ildə. Yeni qəbristanlıq var, gözəl qeyirdi. Orada məsləhət oldu ki, orada bastıraq. Harada biz onu dəfn eləsək, mənim qızım da, bacım da arxan olsun ki, orayla ziyarətgah olacaq. Çünki Arif sevənlərin hamısı orada olacaq. Mətbuat kimi qədər bastı. Həyatımda olmayıb ki, məndən bir adam incisin. Mən də gedirəm.
burada her şeyin sonu. Valla tüklerim ürpəşdi. O axırda o dediği söz. Mən də gedirəm. Türkan da pis oldu. Sağ ol. Qonaqlarımız da. Allah rəhmət eləsin, amma mən bir Arif müəllimin, ümumiyyətlə dəyərli sənətkarlarımızı itirdi, amma Aslan da ölümünə çox pis oldum. Çünki Aslan neçə illər bizim ən dəyərli dostumuz idi. Ən azından mənim çox yaxşı dostum idi. Heç mən tanımırdım, amma ona görə də həyat o qədər fanidir ki, gərək dostların, yaxşı insanların qədrini bilmək lazımdır. Heç bir söz deyə bilmirəm. Allah rəhmət eləsin. Hüseyin, sən də pis oldun. Sən də kövrəldin. Heyət, ansambl, hamı kövrəldi. Gələk orada bütün sənət yoldaşları olardılar, amma biraz sənət yoldaşlarından az insanlar görsəndir orada. Amma bir dənə cəmat da qınlamayaq. Bu pandemiya devridir. Sosial məsafə saxlamaqla dayanmaq olar. Biz pandemiya dövründə dostumuzu itirdik. Ən yaxın musiqiçi yoldaşlarımızdan biri. Elə insanlar var ki, hüzürlərdə iştirak eləmir. Elə insandır. Mən nə bilmək. Qoy mən danışmayayım. Danışıb sonra pis oluram.